Mingəçevir sakini mənzildə ölü vəziyyətdə tapılıb. APA-nın məlumatına görə hadisə Heydər Əliyev küçəsi ev 41 ünvanında qeydə alınıb. Süleyman adlı şəxsin meydi dostunun mənzilində aşkar olunub. Hadisənin hansı zəmində baş verdiyi hələlik məlum deyil. MİT, məhkəmə, tibbi ekspertiziyasına təhvil verilib. İlkin məlumata görə ölən şəxs ruhu əsəb xəstəlikləri dispanserində qeydiyyatda olub. Faktla bağlı araşdırma aparılır.